izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. İravanda Ermənistan Prokurorluğunun binası karşısında etiraz aksiyası geçirilib. Etiraz edən Milli Gündem Partiyasının nümayəndələri ölkənin baş naziri Nikol Paşinyana xəyanətinə görə cinayət işi başlamasını tələb edirlər. Oxu24.com haber verir ki, partiya lideri Ara Hakopyan Qarabağ müharibəsi ilə bağlı bir çox məsələnin olduğunu deyib. Prokurorluq bütün suallara aydınlıq gətirməlidir. O qeyd edib ki, Paşinyan xalqı və ölkəni təmsil edə bilməyən məğlub baş nazirdir. Xatırladaq ki, İravanda 10 noyabrdan bəri 17 müxalifət partiyası Paşinyanın Qarabağla bağlı üç tərəfli bəyanat imzalamasına cavab olaraq istefanı tələb edən mitinglər keçirir. Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev özünün Twitter'daki səhifəsində vətən müharibəsindəki şəhidlərlə bağlı paylaşım edib. Yeni Sabah az xəbər verir ki, Hikmət Hacıyev şəhidlərimizlə bağlı başsağlığı verib. Uca Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölməz, Hikmət Hacıyev Twitter'daki səhifəsində yazıb. Azərbaycan artıq UEFA'nın bayrağı altında təşkil olunan oyunlara ev sahibliyi edə biləcək. Yeni Sabah az xəbər verir ki, Qitə Futbol Qrupunun İcraiyyə Komitəsi 2-ci Qarabağ müharibəsi zamanı beynəlxalq maçların ölkədə keçirilməsinə dair oktyabrın 20-sində qoyulan qadağanı ləğv edib. Bu addım noyabrın 9-unda Azərbaycan və Ermənistan arasında atəşkəs razılaşması bağlandıqdan sonra ümumi şərtlər nəzərə alınaraq atılıb. Qeyd edək ki, qərar Azərbaycanla yanaşı Ermənistana da şamil edib. Daxili İşlər Nazirliyi və Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentlik işğaldan azad edilmiş ərazilərə səfərlə bağlı birgə məlumat yayıb. Bu barədə Big.az-a Daxili İşlər Nazirliyindən məlumat bildirilib. Məlumatda əhaliyə xəbərdarlıq edilərək, təhlükənin mövcudluğunu nəzərə alıb müvafiq icazə olmadan işğaldan azad olunmuş ərazilər minalardan və digər partlayıcı vasitələrdən tam təmizlənədək həmin bölgələrə səfər etməmələri xahiş olunub. Ermənistan rəhbərliyindən fərqli olaraq Azərbaycan Prezidenti imzaladığı hər bir sənədin nəinki indiki mərhələdə, hətta uzaq perspektivdə nəyə xidmət etdiyini çox yaxşı bilir. Bunu dövlət başçımız yalnız sözləri ilə deyil, konkret əməlləri ilə nümayiş etdirir. Yeni Sabah az xəbər verir ki, bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin açıqlamasında qeyd olunub. Bildirilib ki, Ermənistan Xarici İşlər Naziri xəyal dünyasından nə qədər acı olsa da reallığa dönməlidir. Ermənistan tərəfinin uzun illər ərzində sərgilədiyi beynəlxalq hüquqa zidd və destruktiv mövqe bu ölkəni uçuruma sürükləyib. Ermənistan hökuməti son baş verən hadisələrdən nəticə çıxarmalı və bölgədə yaranmış yeni reallıqla barışmalıdır. Azərbaycan Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının müvafiq qətnamələrin icrasını təmin etdi və ərazi bütövlüyünü bərpa etdi. 10 noyabrda Ermənistan hökuməti başçısının da imzaladığı birgə bəyanatla bölgədə yeni təhlükəsizlik və əməkdaşlıq formatı yarandı. Əsir və girovların, cəsədlərin dəyişdirilməsinə gəldikdə isə Ermənistan Xarici İşlər Nazirinə xatırladırıq ki, məhz Ermənistan tərəfi uzun illər ərzində Azərbaycanın hamının hamıya dəyişdirilməsi təşəbbüsündə qarşılıq vermirdi. İndi bu prinsipin Ermənistan tərəfindən qəbul edilməsi elə dəyişən reallığın bir hissəsidir. Azərbaycan isə hər zaman beynəlxalq humanitar hüquq prinsiplərinə ciddi riayət edib, humanizm prinsiplərindən çıxış edərək, hətta hərbi əməliyyatlar davam edən zaman birtərəfli qaydada erməni əsirlərini və cəsədləri qarşı tərəfə təhvil verib. Ermənistan tərəfinin 10 noyabr tarixli birgə bəyanatı yozmaq əvəzinə bu razılaşmadan irəli gələn məsələləri yerinə yetirməsi bölgədə uzun illərdə gözlənilən sülhün yaranmasına xidmət edəcəkdir. Türk
Prezidenti Recep Tayyip Erdoğan 9-10 dekabr tarixlərində Azərbaycana səfəri çərçivəsində Prezident İlham Əliyevlə görüşəcək. Bu barədə Haber Global məlumat yayıb. Bildirilir ki, Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ilə Azərbaycanın Xarici İşlər Naziri rəhbəri Ceyhun Bayramov arasında telefon danışıqları zamanı Qarabağdakı proseslə əlaqədar qiymətləndirilmə aparılıb. Onlar Prezident Recep Tayyip Erdoğanın səfərini də qiymətləndirib və detalları müzakirə ediblər. Erməni tərəfi hakimiyyətin hərbi əməliyyatlara hazır olmaması və bir sıra səhvlər səbəbindən Dağlıq Qarabağda məğlub oldu. Rebisi baş verənlərin səbəblərini sadalayıb. Kəşfiyyat vasitələri müharibənin vacib bir elementidir və Azərbaycanın əsas üstünlüyü burada idi. Rusiyalı hərbi müşahidəçi Vasili Kaşin deyib. Onun sözlərinə görə zərər vermənin əsas vasitəsi kəşfiyyatın kömək etdiyi topçular olub. Kaşin əlavə edib ki, ermənilər Azərbaycanın hərbi obyektlərinin yerləşməsi barədə zəif təsəvvürə malik olublar və hava hücumundan müdafiə sahəsində təsirsiz hərəkət ediblər. Hərbi ekspert Karen Vratsyan hesab edir ki, İrəvanın əsas səhvi qısa müharibə ilə bağlı ilkin meyil olub. O qeyd edib ki, Ermənistanın dövlət aparatı hərbi vəziyyətə hazır olmayıb. Beləliklə, 2018-ci ilin məxməri inqilabından sonra Ermənistanda 4 milli təhlükəsizlik xidmətinin rəisi, 3 baş qərargah rəisi və Qarabağ Müdafiə Ordusunun 3 komandiri dəyişdirilib. Rusiya, Avropa Təhlükəsizliyi və Əməkdaşlıq Təşkilatı ölkələrinin Dağlıq Qarabağda hərbi əməliyyatların tamamilə dayandırılması barədə əldə edilmiş üçtərəfli bəyanata görə daha fəal dəstəyinə ümid bəsləyir. Bu barədə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov, ATƏT üzv ölkələrin Xarici İşlər Nazirləri Şurasının iştirakçılarına video müraciəti zamanı deyib. Münaqişələrin həllində təşkilatın potensialı tələb olunmaqdadır. İştirakçı dövlətlər ATƏT məkanında böhranlı vəziyyətlərin həlli ilə bağlı əldə olunan razılaşmalara daha çox dəstək göstərməlidirlər. Bu, onların həyata keçirilməsinə töhfə verəcək. Biz bunu Dağlıq Qarabağdakı nizamlama ilə bağlı da gözləyirik. ATƏT-in Minsk qrupunun 3 həmsədri arasındakı əməkdaşlığı qiymətləndiririk, deyə Lavrov qeyd edib. Washington, Bakı və İrəvanı ATƏT-in Minsk qrupu həmsədrləri ilə danışıqları bərpa etməyə çağırır. Qrupun fəaliyyətini yenidən bərpa etməkdə məqsəd bölgədə uzun müddətli sülhə nail olmaqdır. Konkret az xəbər verir ki, bu sətirləri 3 dekabr cümə axşamı ATƏT ölkələri Xarici İşlər Nazirləri Şurasının iclası zamanı ABŞ dövlət katibinin birinci müavini Stepan Biegun söyləyib. O, muzluların dərhal Dağlıq Qarabağ ərazisini tərk etməyə, Bakı və İrəvanı isə onların gedişlərini asanlaşdırmağa çağırıb. Qeyd: Azərbaycanla ABŞ arasına 10 saatlıq zaman fərqini bilirdik. Amma görünən odur ki, ABŞ Azərbaycanın ən azı 2 aylıq zaman fasiləsi ayırırmış. Belə olmasaydı, ABŞ müharibənin qurtarmasından və əsaslı sülhün bərqərar olmasından 23 gün sonra deməzdi ki, münaqişənin güclə həlli mümkün deyil. Üstəlik Amerika Azərbaycanı və Ermənistanı muzluları yola salmağa çağırır. Burada Məşədi İbadın bir ifadəsi yada düşür. Heyvanına şükür, gör dünya kimlərin və hansı ölkələrin ümidinə qalıb. Bu bəyanat əslində ABŞ-ın və qərbin mahiyyətini göstərir. Dağıl a dünya. Türkiyə Prezidenti Recep Tayyip Erdoğanla İran Prezidenti Həsən Ruhani arasında telefon danışığı olub. Yeni Sabah az xəbər verir ki, bu barədə Türkiyə Prezident Administrasiyasının İctimai Əlaqələr Şöbəsindən məlumat verilib. Bildirilib ki, hər iki ölkənin lideri həm Türkiyə-İran əlaqələri, həm də regional məsələlərlə bağlı fikir mübadiləsi aparıblar. Erdoğan terror nəticəsində qətlə yetirilən İranlı alim Möhsün Fəxrizadənin ölümündən təəssüfləndiyini və İran xalqına, eləcə də mərhumun ailəsinə başsağlığını ifadə edib. Telefon söhbətində Erdoğan Qarabağ məsələsinə də toxunaraq deyib ki, region yeni bir mərhələyə qədəm qoyub. Bu mərhələdə Azərbaycanın ərazi bütövlüyü və iqtidarına kölgə sala biləcək hər cür vasitələrdən kənar durmaq vacibdir. Regionda daimi sülh və sabitlik üçün yeni fürsət pəncərələri açılmaqdadır. Bu fürsət Ermənistan daxil bütün region ölkələri üçün əlverişli olacaq.
ABŞ valyutası dünyanın əsas valyutalarına qarşı sürətlə ucuzlaşır. Oxu24.com xəbər verir ki, avro, karyevonu və sər valyutalar dolara qarşı son 2 ilin maksimal, İsveçrə frankı isə 2015-ci ildən ən yüksək dəyərə sahib olub. Son 7 ayda dünyanın aparıcı 10 valyutasına qarşı ucuzlaşana qədər dollar dekabrda da ucuzlaşmasını davam etdirib. Bloomberg'in məlumatına görə 2002-ci ildə ABŞ dolları İsveçrə frankına qarşı 8%, Yapon yenasına qarşı isə 4% ucuzlaşıb. Avroda 2018-ci ilin aprelindən bəri ən yüksək dəyərə sahib olaraq 1,225 dollar nisbətinə çatıb. ABŞ iqtisadiyyatının stimullaşdırılması üçün Biden administrasiyasının addımları COVID-19'a qarşı vaksinin yaxın zamanlarda hazır olması və Çin iqtisadiyyatının inkişaf tempinin artması dolların qarşıdakı illərdə də ucuzlaşmasına əsas verən amillər sayılır. Federal Rezerv Bankının faiz dərəcələrini artırmayacağı da bu iddialara əsas verir. Morgan Stanley, Goldman, Citigroup kimi dünyanın iri maliyyə şirkətləri də dolların ucuzlaşmasını təsdiqləyir.